Mamın dayısı ədil kişi. Qabağımızdakı birinci. İyi biri, hə, ədil kişi olub dükkansı. Bax, onun evdir, səhv deyiləmsə. Hə, o evdir. İndi mən dinləməklə üzü belə çıxıram. Onların evi olmalıdır. Səhv deyiləmsə. Deməli, yol çox buzdur, maşın süzür. Hə, bu ədil kişigilin evidir, düzdür. Buradan üzü belə çün qarış. Bax, belə o mənim babam gilin evidir. Bax, bu evin arxasıdır. Burada onların dedem gilin piçənəyi deyirlər. Bax, bura onların piçənəyidir. Bax, bura. O da Bəzirxanat, Otay. Bax, bura onların piçənəyidir. Bax, bura. İndi mən burada düşəcəyik, komandir. Bu da Hüseyin xan kişigilin evidir. Bax, o qabaq. Gedik, bir başdan dönək gələk. Bir yerdə saxlayaq qayda. Olar hələ. Zahar Bəzirxana, Zəhli qardaşı. Zəhli öz, bax o öz Bəzirxanadır. Hə. Gördüyünüz. Bax bu evdə də yaşayış olub. Bu.